Dünya bazarında neftin qiyməti ucuzlaşıb. Hazırda bazarda neftin 1 bareli 72 dollara satılır. Neftin ucuzlaşması isə benzinin qiymətinin enmə ehtimalını gündəmə gətirir. A95 Premium və A98 Super markalı benzin Azərbaycanda istehsal olunmadığından bu markalı benzin xarixdən idxal olunur. Bəs görəsən dünya bazarında neftin qiymətinin ucuzlaşması ölkəmizdə benzinin qiymətinə təsir edə bilərmi? Xəbər xəbərin məlumatına görə, iqtisadçı ekspert Xalid Cərlini deyir ki, yanacaq məhsullarının qiymətləri qlobal miqyasta məhz xam neftin mövcud dəyərinə əsaslanır. Yəni qiymətlərin artıb azalması məhz bu dəyişikliklərdən asılıdır. Məsələn, 2021-2022-ci illərdə dünya bazarında neftin bir barilinin qiymətinin artaraq 100 dollara yaxınlaşması Azərbaycanda bu növ benzinin bahalaşmasına səbəb oldu. Çünki Azərbaycanın premium markalı benzini əsasən Ruminiyadan ölkəmizə idxal edilir. Qal çəmlidir ki, indi isə fərqli mənzərə yaşanmalıdır. Yəni ölkəmizdə A95 premium və A98 supermarketli benzinin qiymətində uzullaşma olmalıdır. Ekspert deyir ki, hazırda dünyanın əsas neft hasilatçılarından olan ABŞ-də neftin qiymətinin uzlaşması yanacağın da qiymətinin aşağı düşməsinə səbəb olub. Yanacağın qiyməti Avropa ölkələrində də ucuzlaşıb. Qeyd etdik ki, hazırda ölkəmizdə A95 markalı benzinin 1 litrinin qiyməti 2, 98 markalı benzinin qiyməti isə 2 manat 30 qəpiyə satılır.